ölkədə böyük bir hadisələr baş verir və onun fonunda qiymət artımı artıq belə deyək də unudulur yavaş-yavaş. Qiymət artır, keyfiyyət olduğu kimi qalır, hətta daha pisə gedir. Belə komfort olmur. Yol yoxdur. Velosiped yolumuz yoxdur. Ruskoterdə cərimə gəlməlidir məncə. Elə bir ki, bunlarındır marşrut. Sən bura pul ödəmirsən. Sən prosta gəldin, girdin. Dartırlar, atırlar belə qırağa. Mən avtobus sürücüsü olmaq istəmirəm. Məncə 1 manat olmalıdır bu qiymət. Yeni marşrutlar alınmalıdır, yeni stansiyalar çəkilməlidir, metrolar yenilənməlidir. Operatorumuzu itirdik, artıq bir operatorla davam edəcəyik. Uçmalısan, orada başqa bir çarəsi yoxdur. Qanadımız olsa. Keşke. 60 qəpik yaxşıdır, məncə burada saxlayın. Salam dostlar. Bugün sizinlə cibimizə girən qiymətlərdən danışacağıq və yeri gəlmişkən qiymətlər artıq 60 qəpik oldu. 60 qəpik oldu. Və Müjgan bura bu podkastda velosipedlə gəldi. Necə bir hiss idi? Maraqlı təcrübədir, hiss deyil, təcrübədir. Təcrübədir. 10 qəpiyi artıq verməyəsən deyə velosipedə minirsən və canından olursan. Qəribə bir təcrübə idi. Niyə Hələ ki canından? olmadı. Yol yoxdur. Yol yoxdur. Velosiped yolumuz yoxdur. Hə, bax, maraqlı məqamdır əslində bu. Velosiped zolağı bir yerə qədər var. Var, oradan Ondan o tərəfə yoxdur. orada düşüncə devrəyə girir də. Düşünürsən, buradan bura nə cür keçə bilərsən, nələr atlaya bilərsən buradan. Uçmalısan, orada başqa bir çarəsi yoxdur. Qanadımız olsa. Keşke, ona da pul işəyir. Hə, ona da Bir vergi ödəyəcəyik ona da. 60 qəpik. Görəsən bu tələbələr üçün, tələbələrin ümumiyyətlə ciblərinə necə təsir göstərir? Fikir verdinsə, stipendiyadan sonra qiymətlər qalxdı. Aydındır ki, burada artıq tələbə qazanmır. Al gülüm, ver gülüm o sözü. Aldığı yerdə qalır. Hə, əziz tamaşaçılar, siz də kommentarda yazın. Qiymət artımı ümumiyyətlə sizin cibinizə necə təsir göstərir? Ötən ayda, məsəl üçün də, bir aylıq xərcimiz nə qədər olurdu bizim yol pulu xərcimiz? 30-35 manat təqribi. İndi artıq oldu 45-50 manat. Məncə indi daha çox artdı. Daha çox artdı. Çünki qiymət artır, keyfiyyət olduğu kimi qalır, hətta daha pisə gedir. Daha çox basa-bastı, minmək olmur, işə hamı gecikir. Buna görə taksiyə tuturlar. Taksinin də qiymətlərini onsuz da qaldırıblar. Yəni məncə get-gedə qalxır cibimiz. Deməli, Pul qalmır. aeroportdan gələnlərin Onu da öyrədilər. aeroportdan gələn insanların halını ağlayıram. Gedənlərdə də elə bir vəziyyət olmalıdır hazırda, səhv eləmirəmsə. Sırf bir taksi ayrılır oraya getmək üçün, o da daha bahadır. Əslində bunu göstərdilər ki, insanların belə deyək də komfortlu gedib gəlməsi üçün digər taksi şirkətləri bundan istifadə eləməsin, amma bu qiymət də çoxdur. Belə komfort olmur. Peşkom gedən. Onun üstünə bir 30 manat da qoyub bilet alıb uçmaq olar. 2010-cu ildə bir qiymət 10 qəpik idi. Sonra 2015-ci ildə qiymət qalxdı Avropa oyunlarında. Ən son 2024-cü ilin 30 iyununda qərar verildi qiymətlərin qalxmağının və ondan sonra 2025-ci ildə qiymətlər qalxdı. Bir də fikir versənsə, bu qiymətlər qalxanda daha çox bunu izləyicilər söylüyor ki, ölkədə böyük bir hadisələr baş verir və onun fonunda qiymət artımı artıq belə deyək də unudulur yavaş-yavaş. Yavaş-yavaş yeridir. Məsəl üçün buna bir misal göstərdilər. Allah qəni-qəni rəhmət eləsin. Bizim gülüş aktyorumuz, əməkdar artist Cabir İmanovun ölümünə bağladılar ki, bu ölüm məsəl üçün bəlkə də planlaşdırılıb bu söhbətləri ört-basdır eləmək üçün. Mən bir şey demək istəyirəm buradan ki, əslində o elə deyil. Yəni Cabir İmanov olmasın, başqa bir insan olsun. Yəni mediada bu elə işıqlandırılır ki, yəni insanlar daha çox ona fokuslanır. O da niyə görə olur? Çünki insanlar daha çox negativ xəbərlərə köklənir, onları izləmək istəyir və mən düşünürəm ki, insanları bundan daha çox yönləndirmək olur. Yönləndirmək olur ki, insanlar artıq burada başları qarışdı, qiymətlər qalxdı, az müzakirə olundu və salam insanlar öyrəşdi. 1 manat məsələsini qabağa çəkdilər. Güya 1 manat olacaq metro, avtobus, marşrutlar. Amma yaxşı qurtardıq. İşte bunu eləyirlər. Daha sonra 10 qəpiyə saldılar ki, bizə bir şükür eləyin. Təşəkkür eləyin bizə. 10 qəpiyə artırdı. 60 qəpiyə də artıra bilərdik. Məsələ burasındadır. Amma sənə bir şey deyim ki, bu 1 manatı doğru gedəcək. Zaten gedəcək.
1 manata Əvvəl doğru neçə gedir. idi? 20 qəpik idi də. Əvvəl 10 qəpik idi. 2010-cu ildə 10 qəpik idi. Onlar 2015 məktəbdə idi. Yoxdur oralar məndə. 2015-ci ildən artıq qalxdı 20 qəpik 20 oldu. qəpik, Ondan sonra ondan yavaş-yavaş 20-dən 60-a qədər gəldik, çıxdıq. və özü 1 manat. Benzin puluna gedirik. Mən düşünürəm ki, heç bir ildə olmayacaq. Yenə qiymət artımı olacaq. Çünki ölkəyə gətirilən yeni avtobuslar və yeni alınan metrolar və söyləyirlər ki, metrolarda interval azalacaq, düşəcək hardasa 50 saniyəyə. Amma mən bura gələndə 60 qəpik verdim və 7 dəqiqə metro gözlədim. Niyə? Və ən yaxşısını sən elədin velosipedlə gəlməkdə. Amma alternativ olaraq düşünəkdə bunları skuterdir, velosipeddir. Skuter daha pisdir. Sözü də kəsirəm, skuter daha pisdir. Çünki ona bir qayda, bir qadağa yoxdur. Məsəl üçün skuterə mindinsə kask taxmalısan deyə bir şey yoxdur. Sırf buradan keçməlisən deyə bir şey yoxdur. Skuterdə cərimə gəlməlidir məncə. Çünki çox təhlükəli sürürlər. Yəni baxmırlar. Buna görə maşınlar zaten təhlükəli sürür. Ona bir şey demirəm. Skuter daha təhlükəlidir. Maşın yoluna girir, avtobus yoluna girir. Yəni bir şey olsa atacaqlar maşın sürənin üstünə ki, sən elədin, sən vurdun bunu. Məncə daha təhlükəlidir. Onda bir şey olmalıdır. Necə düşünürsən ümumiyyətlə? Velosiped zolaqlarının olmağı məsəl üçün nəyisə dəyişəcəkmi? Daha çox velosiped sürənlərin və yaxud da skuter sürənlərin sayında artım olacaqmı yoxsa? Sayında artım var hazırda. Okay, sürmürdüm deyə bir müddət mən də baxmamışdım, bir gözləmləmədim, amma indi sürürəm deyənə baxıram ki, bayağı bir adam var. Get-gedə artır velosiped sürənlər. Amma çoxsu da prosta həvəsə sürür. Də götürür, ay maşın yoluna çıxım deyə sürürlər. Bunu eləməyin. Qəti eləməyin. Eləməyin bunu. Amma düşün ki, indi havalar istidir də, bu gün istidir. Yes. Sən rahat sürə bilirsən. Yaxşı, sabahsı gün külək oldu, özü Bakı küləklər şəhəri və günü-gündən də maşallah ki, binalar da tikilir, onların da bir küləyi var. Külək, yağış, sürmək mümkün Və olmayacaq. sən o küləkdə təsəvvür elə, hardasa skuteri başa düşmək olur da indi, ayaq üstəsən, velosipedi ki, sən oturaq sürürsən və aşma təhlükən daha çoxdur. Və həm də küləkli havada velosiped sürmək çox çətindir. Təkər sürüşdü, bir dənə suda getdim. Allah rəhmət eləsin. Allah rəhmət eləsin deyirlər. Küləkdə yağışda onsuz da heç cür mümkün deyil. Ancaq yay, yaz, payız. Bəs siz necə düşünürsünüz? Mütləq kommentarlarda bunu yazın, bizimlə bölüşün və videonu like qoyun ki, video daha çox insanların qabağına çıxsın. İzləmədə qalır. Bunu da daha çox bunu da söyləmiş olar. Mən düşünürəm ki, bu qışa qədər məsəl üçün bir yerə qədər ki, sən istifadə edə biləcəksən, amma ondan sonra yenə də məcbur olacaqsan metrodan, metro, avtobusdan. Amma keçən qiymət artımında söyləmişdilər ki, metrolar, daha doğrusu avtobus marşrut xəttləri yenilənəcək, yeni avtobuslar gələcək. Amma bu olmadı. Görəsən niyə olmadı? Məncə bu Onu da bir yazın. Onu da bir yazın, niyə olmadı? Niyə biz hələ də köhnə avtobuslarda gedirik? Məsəl üçün 96. Nizamidən Yasamala gedənə qədər, məsəl üçün ATV kanalının yanına 96-nı bir 40 dəqiqə gözləyirsən. Yaxşı, bunu yayda okey. Başını neynəsə qatdın, gözlədin. Qışda necə gözləyəcəksən bunu? İşə gecikənlər. Yəni evdən onsuz da tez çıxırlar ki, işə çatsınlar. Bir 40 dəqiqədə marşrut gözləyirlər. Buna görə də işə gecikirlər. İşə gecikdi, bunun cəriməsi var. Yəni qazanmırıq. Ancaq gedir. Maraqlısı Sizə gəlmir. Maraqlısı odur ki, maaşlarda artım yoxdur. Bu dünyada necə tənzimlənir bəs? Deməli, Skandinaviya ölkələrində bu məsələyə pul qazanmaq kimi baxmırlar. Bir xidmət növü kimi baxırlar və məsəl üçün qiymət artımı olmamışdan öncə uzun aylar məsəl üçün bunun bir təbliğatı gedir ki, baxın, qiymətlərimiz qalxacaq. Amma qiymətlər qalxanda onunla paralel maaşlar da qalxır. Yəni eyni vəziyyətdə saxlayırlar ki, insanlara çox da yük düşməsin. Bəs görəsən niyə bizdə bu biraz belə olur? O da mənə çox maraqlıdır. Qiymət qalxır, maaş qalır, qiymət qalxır, keyfiyyət düşür. Və daha pisə gedirik biz. Günbəgün ərzağın qiymətində də artımlar olur. Bu da çox pis. Bütün ərzaqların da keyfiyyəti düşür. Maaşlar amma qalxmır. Səncə niyə? Məncə qalxmayacaq da bu gedişlə. Nəyə görə? Çünki
yeni marşrutlar alınmalıdır, yeni stansiyalar çəkilməlidir, metrolar yenilənməlidir, vaqonlarımız yenilənməlidir. Bu gedişlə biz ümumiyyətlə maaş almayacağıq. Almışıq, buna şükür eləyək, buna təşəkkür edirik, bu qədər verirsin. Məncə maşın almağa da dəyməz. Mən belə fikirləşirəm. Tıxac. Zaten marşrut yolu çəkiblər, velosiped yolu çəkiblər. Tıxac daha çoxdur hazırda. Ona görə maşın da alsaz yenə tıxacdasınız, metroya minsəz yenə gözləməlisiniz ki, metroya minə bilmirsiniz ümumiyyətlə. Çünki universitetlər açılıb, tələbələr çoxdur hazırda. Marşrut da eyni vəziyyətdə. Gec gəlir, minmək olmur ki, bir də təhlükəli sürürlər marşrutu. Peşkom. Tək çözüm budur. Amma düşünürəm ki, universitetləri şəhərdən kənara köçürsələr, şəhərdə tıxacın sayı azalar və məsələn universitetlərin olduğu yerlərdə iş yerləri yarana bilər. Kafelər, restoranlar çox yer yarana bilər. Məsələn tələbələrin daha çox əyləncə dairəsində olan sahələr. Amma bu qiymətin qalxmağı həqiqətən də cibə çox böyük təsir olur. Yəni 10 qəpik düşünürsən çox az rəqəmdir, amma çoxdur. Ayın axırı baxırsan ki, yəni təsəvvür edin, biz o qiymət hesablamasını, məsəl üçün gediş-gəliş başına hesabladıq. Siz düşünün ki, bir gün ərzində siz marşrutdan nə qədər istifadə edirsiniz? Məsəl üçün ola bilər gün ərzində siz 3 dəfə, 4 dəfə marşrutdan istifadə edə bilərsiniz. Var elələr, 3-4 marşrut dəyişərək şəhərə gəlib çatmağa çalışanlar var. Sən bundan sonra davam edəcəksən velosiped sürməyi, yoxsa? Yəni qışa qədər, gedə bildiyim yerə qədər istifadə edəcəm. İdman cəhətdən çox yaxşıdır zaten, amma məncə bunu bizə görə düşünüblər ki, insanlar idman eləsinlər, məşğul olsunlar, sağlam olsunlar. Məncə buna görədir. Bəlkə mən bir velosiped sürüm. Məncə yox lan. Nə qədər kebab pis olmuyor. Yağış yox, külək yox. İndi düşünürəm ki, yaxşı mən bu velosipedi aldım, bu az qiymətə də deyil. Bunun krediti də var. Yaxşı mən onu kreditə aldım. Aylıq mən buna kreditə pul verdim. Qışda da mən bunu sürə bilmədim. Niyə alıram onda mən bunu? Bir də velosiped yolunda maşın saxlayan adamlar var. O daha pisdir. Mən keçən səfər birinə girirdim mən bu arada. Çünki gəlirəm, qabağımdan maşın keçir və ya başqa velosiped, biri aradan çıxır, baxmır ümumiyyətlə yola. Yola çıxır və ancaq baxdığı yol sağ tərəfdir. Ax, burada velosiped yol var, gəliş-gediş var burada. Bir zəhmət solva da çön bax da sən. Ancaq sağına çönüb baxır, ya mən gəlib gözləmək məcburiyyətindəyəm. Niyə? Sən mənim yolumdasan. Mən o yoluna çıxsam elə eləməyəcəyəm, amma siqnal oturacaqlar verir, çıx yolumuzda. Düşünürəm ki, bu qiymət artımının müsbət tərəfləri də var. Söylədiyimiz kimi. Mütləq velosiped sürün, amma rolik də yoxlaya bilərsiniz, o da qəşəngdir. Amma otura bilmək. Bütün gün ayaq üstə, biraz da yorucudur. Bütün gün ayaq üstə və bir də ayaqqabılarını özündən daşımaq söhbəti də var. Amma skuterik və yaxud da velosiped, mən skuteri təklif eləyərdim. Amma skuterlar da yoxlamırlar, yenə sözü kəsirəm. Çoxsu xarab vəziyyətdə olur, qırıq vəziyyətdə olur. Sürəndə sən qəza keçirdirsən, qəza şəraitinə səbəb olursan, onu da yoxlamırlar, o da pis vəziyyətdədir. Hər şey var, amma yarımçıqdır. Bizdə belə bir problem var. Eləyirlər, amma yarımçıq eləyirlər. Tam yoxdur, velosiped yolu kimi. Məncə o göstərsin də, bizdə də var yəni, bizdə də var. Amma velosiped yolu məsəl üçün tam olsa yaxşı olardı. Bir yerə qədər gəlirsən, bir yerdən sonra uçmağı düşünürsən. O bir yerə qədər gəlmək də çətindir. Çünki ağaclar tutur yarısına qədər. Gələndə məcbursan, sən gəliş yoluna çıxasan, sonra təzədən döndərəsən. Çünki ağaclar yolu kəsir yolun yarısını. Ya əyilməlisən, ya bir tər keçməlisən. Eyni vaxtda iki velosiped gəlsə, məcbur olub gözləməlisən ki, o keçsin, sonra onun yoluna keçib gedəsən. Çox deyə problemimiz qutarmır. Əlbəttə qutarmayacaq. Əgər benzin qalxmasa maşın almaq da olar. Çünki məsəl üçün aylıq sən marşruta, metroya verdiyin pulu benzinə töküb, yəni sürə bilərsən maşın. Mən bir ara onu düşündüm hətta ki, bir maşın alım mən. Sonra yolda tıxaclara baxdım. Ona görə bizim podkastımız damın üstündədir. Ki, heç bir tıxac görməyək, sizlə rahat ünsiyyətdə ola bilək. Bəs motosiklet? Motosiklet xəstəsiyəm. Moto sürməyə xəstəsiyəm. O da problemdir amma. Amma sport rahat bir şey yoxdur, o da problemdir. Çünki ona da hörmət eləmirlər. Moto sürənlərə, maşın sürənlər heç bir hörmət eləmir. Onda da bir əzməyə çalışırlar, üstünə çıxmağa çalışırlar, üstünə qırırlar maşınları. O da bir problemdir. Dövlət bu yöndə daha çox məsəl üçün maarifləndirici işlər görür. Biraz bir tədbir görsələr. Zaten görür. Sadəcə insanın özündən, o insanın özündən asılıdır.
Sürücü mədəniyyəti deyilən bir şey var da. Amma belə bir şey var ki, qəza da olanda maşının üstünə atmırlar axı. Tez motorun üstünə atırlar. Bayker elədi. Problem bunundur. Bu səbəb oldu. Və getdi bütün cərimə falan hamısı Baykerin üstünə. Onu deyirsən, məsəl üçün çox videolar çıxır da qarşımıza ki, Yaxşı da sürmürlər. Bu da var. Buna da bir şey demirəm. Onlar da var. Kasksız sürürlər. Yaşları çatmır zaten oturub sürürlər. Nömrəsiz sürürlər. Quruşderinlə sürürlər. Yata niyə bilmirik. sürürlər? Quruşderin. Necə olur o? Səs boğucu qoyurlar. Səsinə dayanmaq olmur. Və problemlər çoxdur. Amma normal sürən də var yəni. Bunlara görə bunları da əzə bilməliyik də. Məncə tələbələr bundan sonra özləri üçün bir skuter alsınlar və yaxud da velosiped alsınlar. Avtobusla getməsinlər. Çünki avtobusla getmək də basa-basa. Yəni 60 qəpik verirəm, mənim rahatlığım da yoxdur. Yox. Adam üstünə sıxırlar. Bir də şey deyirlər, elə bir ki bunlarındır marşrut. Sən bura pul ödəmirsən. Sən prosta gəldin, girdin. Dartırlar, atırlar belə qırağa. Yenə bilim çıxardılar içəri girə bilmirsən. Bax, bayaq dediyim məsələ, məsəl üçün bizim insanlarda var, məsəl üçün aqressiv xəbərlərə baxmaq daha çox və onun təsirində qalırlar. Avtobus marşruta minəndə bir-birləri ilə mübahisələri yaranır. Adi bir yer üstündə saç yoldayan çıxırlar. Bir video çıxmışdı qabağıma. Gəlsən qız kimisə boğurdu avtobusun içində. Niyə də? Yəni niyə bunu eləyəsən? Hansı həddə çatasan ki, sən bunu eləyəsən? Və yaxud da məsəl üçün avtobus sürücüləri ilə sərnişinlər arasında bir mübahisə yaranır, onları döymək istəyir. Məncə bu qiymət artımı dünyanın hər bir yerində var. Və heç bir Olacaq yerində da. zaten yaxşı qarşılanmır. Amma bayaq sənin dediyin məsələyə gəldi. Maaşla bir yerdə qalxmalıdır ki, normal Eyni qarşılansın. vəziyyətdə qalxmalıdır, bəli. Çünki məsəl üçün burada işçinin də maaş söhbəti var. İşçi də deyir, mənim də maaşım qalxsın. Mən avtobus idarə eləyirəm. Əslində təqdirə layiq insanlar da olar. Günün bütün saatlarını yolda stresslə keçirdirlər bu insanlar. Mən avtobus sürücüsü olmaq istəmirəm. Çünki neçə dəfə müşahidə elədim avtobus sürücülərini. Məncə 1 manat olmalıdır bu qiymət. 60 qəpik çox azdır. Biz artırırıq artıq. Tarif şurasına təklif edirik ki, gəlin qiymətləri 1 manat eləyək. Qoy avtobus sürücüləri daha yaxşı dolansınlar. Veriliş bağlanırdı. Kommentariyada olacaq. Siz nə edirsiniz? Sizə yer olur hamısı. Biz Amma, də elə gəlirik amma. amma fikirləşsən ki, 60 qəpik nədir də? 10 qəpik, 10 qəpik. Amma örgəşdirirlər də. Yavaş-yavaş. Hə, yavaş-yavaş örgəşdirirlər. Xətrimizə dəymədi. Hə, sığallaya. Bir şey 10 qəpikdir də nə olacaq sənə 10 qəpiklə? 10 qəpik çox görürsən sən. O qədər kasımsan. Olmayacaqsınız 10 qəpiyinə. Hə, amma baxırsan ki, ayın axırı bir 50 manat da yox, 100 manatı gəlib çıxacaq qiymət. Bir də bir məsələ də var. Yanvar ayından, bir də şad xəbəri deyim sizə. Yanvar ayından maaşları, vergilər də gəlir. 2500 manatdan yuxarı, 2500 manata qədər maaş olacaq 14% vergi ilə, 2500 manatdan yuxarı olacaq 28% ilə, səhv etmirəmsə. Yaş ki 2500 alma. Maaşlar dedik qalxsın, bəcə deyil. Mən düşünürəm ki, bax, burada iş yerləri də azala bilər və yaxud da necə ola bilər ki, onsuz da bu var. Yarısını karta köçürdürlər, yarısını da əllə verirlər. Hə, bu məsələ məncə daha çox olacaq. Minimum əmək haqqı ilə hesablayacaqlar. Minimum əmək haqqını karta köçürəcəklər, amma qalanını isə konvert. Yəni işdən çıxanda da o pulu ala biləcəksənmi? Bu da var. Əlində bir sübut varmı? Pensiya yaşına qədər maaş düzgün yazılmır, o da var. Nə pis xəbər oldu. Yaşamayaq biz. İndi oturub fikirləşirəm, ağlamaq istəyirəm ki 14% maaşdan tutulacaq. Nə alırıq ki də, yəni bunu Mən bayaqları misal çəkdim də, bu Skandinaviya ölkələrində necə ümumiyyətlə tənzimlənir, bizdə necə tənzimlənir. Sağ olun. Mən durub getmək istəyirəm artıq. Ağlamaq istəyirəm. Doğrudan ağlamaq istəyirəm. Bu nədir ha? Mən gülə-gülə ağlayıram. Fikirləşirəm. Axır buradan yavaş-yavaş. Fikirləşirəm, bir oradan tutulsun. Bir buradan maaş. Zaten ərzağın günü-gündən qiyməti qalxır. Axırımız hara gedir? Getmir. Biz də getmirik, heç bir yerə getmir.
Sən bir Olduğumuz yerdə adımlayırıq biz. sən də velosiped sürürsən də gör uşaqlarda işlənmiş velosiped İkinci ucuz qiymətə. Hardan nə onu da tapmaq olar? yazın komentariya, oradan da tapa Hə, bilərik. kim məsəl üçün skuter satır, elan qoya bilər bizim kommentarlarda. Zaten bizim kommentarları çox insanlar oxuyur. Məsəl üçün lazım olacaq. Məncə bundan bir faydalanın, bir biznes kimi Məncə də baxın lazım bizim olacaq. kommentarlara. Hə. Bir elan yerləşdirə bilərsiniz. Burada sizin reklamınız ola bilər. Çünki mən də elə eləmişəm. Və qabağıma reklam çıxdı. Amma maaşı buna yatırım deyə velosiped aldım. Dəyərləndirin. Bu işə aldım girək bu bəlkə. arada. Bəlkə bu işə girək 200 manat. 200 manat aldın, amma çox qəşəng idi. Mənim çox xoşuma Göşərik gəldi. gedir. Hər iki təkər partlamayıb, gözüm dəyəcək. Düşəcəm təkər partlayıb. Amma- Peşkom belə Xətayiyə qədər. Amma çox qəşəng idi. Qəşəngdir. Sürmək də qəşəng ləzzət eləyir bu havada özü. Havada çox qəşəngdir bugün. Bəli, əziz izləyicilər, bunu dəyərləndirin. Hava gözəldir, yaşamaq gözəldir. Amma Nə var çox marşrutda, yoxdur. nə var o metroda? Zaten apar var. Gedin götürün, tətbiqə yükləyin. Ondan sonra reklam deyil. Böyle başlıq reklam deyil. Bax, yaxşı dedin onu. Bu reklam olsa da yaxşı dedin onu ki, məsəl üçün aparazın götür velosipedlərini sür. Almağa ehtiyac yoxdur. Məncə aşağı da onda gediş haqqı qiyməti. İstifadə eləməmiş amma aşağı olmalıdır. Hətta aylıq, illik falan abunəsi də olmalıdır özünün. Məncə qəşəng bir şey, maraqlı bir şeydir. Yoxlamamışam mən, amma maraqlı bir şeydir. Bax bu çox müsbət bir haldır və bunun get-gedə sayı da artır. Məsələn, artıq biz qış parkı tərəfdə qalırıq. Orada da artıq quraşdırdılar. Velosipedlərdir, skuterlərdir. Bir istifadə eləyim, Dəyərləndirin. dəyərləndirim. Hə. Zaten tıxacdır. Sən skuterlə məsəl üçün 28-dən bura neçə dəqiqə gələrsən? Uzaq 20 dəqiqə. Maksimum 20 dəqiqə elə, daha da tez gəlmək olar. Hə, 20 dəqiqə. Əgər yol varsa, yol yarıda qurtarmırsa gələ biləcəksiniz. Məncə onu da düzəldəcəklər. İnşallah, ümid edirik. Çünki başlayıblarsa bu artıq ona doğru gedir. Bu yaxşı bir haldır. Pis tərəflərini də danışdıq, yaxşı tərəflərindən keçirik. Bu çox yaxşıdır. Artıq bu dünyada da var da velosiped nazirlər var. Nazirlərin özü velosipedlə işə gedirlər, işdən gəlirlər. Bu təbiət üçün də çox müsbət bir haldır. Həmin vaxt yollar bağlanmır. Müsbət bir hal. Amma mən bir də maraqlıdır. Məsəl üçün avtobusların qiymətini əlaqələndirdilər. Məsəl üçün ölkədə, dünyada benzinin qalxmağı falan. Bir sual ortaya çıxır. Axı biz elektrikli avtobus alırıq. Yəni də Niyə, nə gərəyi var onda buna? Bəzilərində qalxmayıb amma. Bəzi avtobuslarda, marşrutlarda qalxmayıb qiymət. köhnə Asfaltdan avtobuslarda, kartlı olmayan avtobuslarda yeri gəlmişkən qiymətlər qalxmayıb. Əgər siz ondan istifadə edirsinizsə 50 qəpik ödəyirsiniz. Amma digər məsəl üçün avtobuslar var ki, elektriklə olanlar. qalxıb. Amma onlarda da seçim olmalıdır, səhv eləmirəmsə. Bu məsəl üçün dünyada bayaq tələbələrdən danışdıq. Məsəl üçün tələbələr stipendiya alırlar, məsəl üçün öz qazancları olmur. Amma qardaş Türkiyənin özündə tələbə kartı deyilən bir şey var. Məsəl üçün maaşın məsəl üçün stipendiyanın yarısını ödəyirlər də, yarısı qədərdir. Yəni tələbənin özünə də nəsə qalmış bir şey olur. Və tələbələr üçün var elə fürsətlər. Bir çox ölkədə var. Kafe shoplardır, restoranlardır, hər hansı bir nəqliyyat vasitəsidir. Bunların hamısında tələbələrə endirim var. Bizdə o da yoxdur. Yazıq sizdə, Amma yəni neyniyəsiz? bir xəbər oxumuşdum ki, o plan haqqında Qiymət artımından sonra hər şey düşür. operatorumuzu itirdi. Artıq bir operatorla davam edəcəyik. Binadan düşdü. Qiymət artımından bağlı. Nə deyəcəydim? Nəsə deyəcəydim yadımdan çıxdı. Hə, bununla bağlı bir layihələr artıq hazırlanır. Təkliflər planı var ki, məsəl üçün əhalinin belə deyək də ehtiyaclı olan əhali üçün güzəştli gediş haqqılar nəzərdə tutulur. Bu olacaqmı? Olmayacaqmı? Olacaqsa, haçan olacaq. Haçan olacaq? 2030-da, 35-də. Hə, Görərik o gün. İnşallah ki, görərik. Yenə ümidliyik. Yenə ümidliyik, əziz dostlar. Ümid edirik ki, hər şey yaxşı olacaq. Mən belə düşünürəm. Bu mənim fikrimdir ki, bunu bizim üçün eləyirlər ki, Biz idman edək. velosipeddən istifadə edin, skuterdən istifadə edin, ətraf mühiti çirkləndirməyin. Bu
sizin öz sağlamlığınız üçün, bizim öz sağlamlığımız üçün belə düşünürlər. Siz necə düşünürsünüz? Onu mütləq kommentarlarda yazın. Və yavaş-yavaş gəldik, çatırıq podkastımızın sonuna. Amma gələn mövzumuz çox maraqlı olacaq. Nədən danışacağıq onu demirik. Amma hamını gözləyirik kommentariyalara. Və sizi maraqlandıran hansı bir mövzu varsa, yazın şərh bölməsində biz onu müzakirə eləyək. Daha maraqlı. Daha maraqlı müzakirə eləyək. Hə. Mən düşünürəm ki, qiymət artımına bu qədər köklənməyin. Yəni 10 qəpikdir. 10 qəpiklə sizə nə olacaq? Daha çox məsəl üçün piyada gedin, qaydanda marşrutla qaydın və yaxud da icarəyə velosipedlər var, skuterlər var, onlardan istifadə edin. Bəli. Onların aylıq ödənişi bildiyim qədər daha ucuz başa gəlir ki, nəinki sizin marşrutla və metronun gedib gəlişiniz. İndi bu podkastdan sonra sən velosipedlə qaydacaqsan. Ümid edirəm uğramayıblar. 60 qəpik xeyirli olsun ölkəmiz üçün, əhalimiz üçün. Bu sizi bizi düşünüb bunu etdilər. Təşəkkürlər. Minnətdarım. Mən ağlamaq istəyirəm. Kamera arxası. Hay istəyirəm özümə təsəlli verim, görəm yox ağlamı. Mümkün Çünki fikirləşirəm, ay Allah bu hara gəldi çıxdı. Çünki bura gələndə mən 60 qəpik pul verdim, qaydanda 60 qəpik 1.20. 1 manat 20 qəpik. Əvvəlki dönər qiymətidir. Amma 1 manat o vaxtlar biz 2015-ci ildə 5 dəfə gediş-gəlişimiz var idi. Heç 1 manatı bizim 2 gedişimiz yoxdur artıq. Bir gedişimiz var. Çox da onu deməyim, qaldır 1 manat eləyəcəklər. Ona görə sağ olun, çox danışmayın. Sağ olun, qiymətlər qalxmamış. 60 qəpik yaxşıdır, məncə burada saxlayın.